Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. İngiltərəyə məxsus British Airwaves 244 təyyarəsi havada olarkən şiddətli burulğanla qarşılaşıb. Asfibercom xəbər verir ki, bu barədə görüntülər TikTok'da yayımlanıb. Belə ki, təyyarədə olan sərnişinlərdən biri videonu lentə alıb və çəkiliş vaxtı pilot sərnişinlərə müraciət edərək onları sakitləşdirib. Tezliklə təyyarənin təhlükəsiz şəkildə yerə inəcəyini bildirib.